Azərbaycan və Gürcüstan arasında hüquqi əməkdaşlıq yeni mərhələyə qədəm qoyur. Azərbaycanın baş prokuroru Kəmran Əliyevin dəvəti ilə ölkəmizə işgüzar səfərə gələn Gürcüstanın baş prokuroru Georgi Kvarakidzenin rəhbərlik etdiyi nümayəndə heyəti Bakıda bir sıra rəsmi ziyarətlər edib. Qonaqlar ilkin olaraq Fəxri Xiyabanı ziyarət edərək Heydər Əliyevin əziz xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əklili qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərfə Əliyevanın da xatirəsi ehtiramla alınıb. Nümayəndə heyətinin növbəti dayanacağı Şəhidlər Xiyabanı olub. Gürcüstanlı qonaqlar Azərbaycanın müstəqilliyi, suverenliyi və ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş qəhrəman şəhidlərimizin əziz xatirəsini yad edərək məzarları üzərinə gül dəstələri düzüblər. Ziyarətin ardından baş prokuror və həmkarı arasında geniş tərkibli rəsmi görüş keçirilib. Görüşdə Azərbaycan prezidenti İlham Əliyev və Gürcüstanın baş naziri Irakli Kobaxidze tərəfindən qurulan yüksək səviyyəli siyasi dialoqun iki ölkənin prokurorluq orqanları arasındakı əlaqələrə də müsbət təsir etdiyi vurğulanıb. Baş prokuror Kəmran Əliyev bu tərəfdaşlığın transmilli cinayətkarlığa qarşı mübarizədə xüsusi önəmini diqqətə çatdırıb. Görüş zamanı cinayət işləri üzrə qarşılıqlı hüquqi yardım, ekstradisiya, kiber cinayətkarlıq, korrupsiya və terrorçuluğun maliyyələşdirilməsinə qarşı birgə mübarizə perspektivləri masaya yatırılıb. Gürcüstanın baş prokuroru göstərilən qonaqpərvərliyə görə təşəkkür edərək mövcud tərəfdaşlığın bundan sonra da dərinləşməsi üçün bütün zəruri səylərin göstəriləcəyini vurğulayıb. Rəsmi müzakirələrdən sonra qonaqlar Azərbaycan Respublikası Prokurorluğunun Tarix Muzeyi ilə tanış olublar. Gürcüstan nümayəndə heyətinə prokurorluq orqanlarının yaranma tarixi, institusional islahatlar, rəqəmsallaşma və müasir idarəetmə sistemlərinin tətbiqi barədə ətraflı məlumat verilib. Qeyd edək ki, görüşdə Gürcüstanın Azərbaycandakı səfirliyinin müvəqqəti işlər vəkili Maya Tabaqari də iştirak edib. Gürcüstanın nümayəndə heyətinin ölkəmizə işgüzar səfəri davam edir.